Beyləqan rayonunda baş verən hadisədə iki nəfər bıçaqlanıb. Rayon sakinləri Savalan Qasımov və Məhəmməd Yusifov çox saylı bıçaq xəsarətləri alaraq Rayon mərkəzi xəstəxanasında yerləşdirilib. Ağır bıçaq xəsarəti alan Savalan Qasımovun həyatını xilas etmək mümkün olmayıb. Digər yaralı Məhəmməd Yusifovun müalicəsi reanimasiya şöbəsində davam etdirilir. Hadisəni törədən şəxsin müəyyən edilməsi istiqamətində əməliyyat-axtarış tədbirləri həyata keçirilir. Faktla bağlı rayon prokurorluğunda cinayət işi başlanıb, araşdırma aparılır. Elven Qudratov, Şamxal Cəliləoğlu, Loğman İsmayilov, Dünya TV